İldan ilə ötürülən ənənələr insanların canlı tarixi yaddaşıdır. Ona görə də Novruzda masalarımızı bəzəyən təamlar məs yazda insan sağlamlığına xeyir olanlardır. Qoz, fındıq, badam kimi çərəzlər antioksidantlar və digər faydalı qidalarla zəngindir, lakin bu qidalar həddindən artıq istehlak edilərsə sağlamlığa mənfi təsir göstərə bilər. Mütəxəssislərin fikrincə sağlamlıq və rifah üçün gündə ən az 1 ovuc çərəz yemək lazımdır. Həddindən artıq qoz fındıq ləpəsi yemək həzm problemlərinə səbəb ola bilər. Çünki bu kimi çərəzlərin tərkibindəki lif qəbizlik, şişkinlik, qaz, qarın ağrısı, qusma və ya ishala səbəb ola bilər. Həddindən artıq çərəz istehlak ki ürəkbulanma, nəfəs almaqda çətinlik, ağızda, boğazda və ya gözlərdə qaşınma baş ağrısına səbəb ola bilər. Ona görə də bayram süfrələrində olan bütün təammlardan qədərində yemək lazımdır ki, sağlam olasınız. Novruz bayramınız mübarək.